Hər kəsə salam, sizinlə mən Sənan. Bugün sizlərə yeni hazırladığımız kamin qapısını təqdim edəcəm. Gördüyünüz kimi kamin qapısımızın ölçüsü mini ölçüdədir. İçərisində odunlar yığılıb. Birazdan biz kamin qapımızı istifadəsini sizə göstərəcəyik. Burada kamin qapımızın aşağı hissəsində havalandırma yeri düzəldilmişdir. Bu şəkildə sağa və sola gedər şəkildə. İstədiyimiz vaxtda bunu sağa buyuruq və artıq tam şəkildə bağlanır. Qapımızın üzərindəki şüşə Almaniyanın Scott Robox firmasının isteği və soyuğa davamlı olan şüşələridir. Burada şüşənin arxa hissəsində yanmayan şnur vardır ki, içəridə olan hissin çölə çıxmasının qarşısını alır. Həmçinin qapının qıraqları yanmayan yüksək od davamlı silikonla da bərkidilmişdir. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. YouTube kanalımıza abunə olub videoları bəyənməklə bizə dəstək ola bilərsiniz. Növbəti videolara qədər.